Sonra əziz qardaşlar, İmam İbn Qayyim Rahimahullah gözəl bir mühüm məsələni qeyd edir. Deyir, birdən səndən soruşsalar ki, hə, belə də deyir, xuşusuz namaz sayılır yoxsa yox? Hə, mühümdür yoxsa yox? Çox önəmlidir. Bu məsələni qaldırıb Mədəris kitabında çözüb, deyir, birdən səndən soruşsalar ki, xuşusuz namaz sayılır yoxsa yox? Cavab verir. Deyir ki, əgər sayılır deyəndə, sayılır deyəndə diqqətlə qulaq asın, axı. Qardaşlar, Allah bərəkət versin hamımıza. Deyir, əgər sayılır deyəndə savabı var yoxsa yox, bunu nəzərdə tutursansa, savabı yoxdur, deyir. Xuşusuz namaz qılıb insan, xuşu yoxdur. Qılıb gedib evə, xuşu yoxdur. Sayılır yoxsa yox, deyir, sayılır deyəndə savabı var yoxsa yox, bunu qəsd edirsənsə savabı yoxdur, deyir. Allahu akbar, təsəvvür edin, insan 60 il namaz qılıb, xuşusuz. İndi qiyamət gün savab lazımdır axı namazın, gəlib ki, heçində yoxdur. Dəlil gətirir İbn Abbasın sözünü. İbn Abbas deyir ki, Leysə ləkə min salatikə illə mə əqiltə minhə. Namazından sənə qalan pay, hissə, yəni savab, başa düşdüyün hissələridir. Yəni xuşulu olduğun hissələridir. Oturur yoxsa yox? Heç yoxdursa, heç də qalmayacaq sənə. Sonra Allahın bu ayəsini zikir edir. Dəlil olaraq. Qad əfləhəl müminun, artıq möminlər nicat tapdı. Əlləzinəhum fi salatihim xaşiun. O möminlər ki, namazlarında xuşuludurlar. Hansı hissəsidir? Ayədən dəlil hardadır? Deyir ki, fədəllə, ayə dəlalət edir ki, ələ, ənə, mən ləm yaxşə, fələysə min əhli fələh. Ayə dəlalət edir ki, xuşulu olmayan nicat əhlindən deyil. Fələh, qurtuluş əhli deyil. Yəni, savab olsa qurtulardı yoxsa yox? Qurtulardı, savab yoxdur ki, qurtulmayıb. Düzgün istediləldiyi zar yoxsa yox? Düzgündür, qardaş. Bunu İbn Qeym deyir, İbn Teymə də buna əsaslanır. Başqa yerlərdə kitablarında deyir bunu. Deməli, əgər deyilsə ki, əgər soruşursan ki, savabı var yoxsa yox, sayılır deyəndə bunu soruşursansa, deyə savabı yoxdur, deyir. Yox, əgər dünya hökmünü soruşursansa, bunu kim tapa bilər, qardaşım? Dünya hökmünü necə soruşa bilər ki? Yox. Yox. Əhsən. Qardaş, eşitdi, zimmət boyun. Yəni, dünya hökmü nə deməkdir? Əgər soruşursan ki, xuşusuz qıldı, gedib yenidən qılmalıdır, yoxsa yox? Yəni, zimmət boynundan qalxır, yoxsa qalxmır, get, bir də qıl, xuşusuz qılmasan. Dünya hökmü bunu demək istəyirlər. Zimmət boynundadır hələm, yoxsa yox? Başa düşdünüz? Deməli, İbn Qeym Rahim Allah deyir ki, sayılır, sayılmır. Əgər soruşsan ki, bu dünya hökmünü, yəni, bir də gedib qılmalısan, bunu soruşursansa, elə haçan xuşulu olana kimi qıl. Dünya hökmü budur, yəni. Dünyada olarkən boynundan qalxır, yoxsa yox? Bunu soruşursansa, deyir, onda deyir, məsələ belədir, deyir. Əgər namazın çox hissəsi xuşu ilə qılınıbsa, icma ilə sayılır, deyir. Təzədən qılmağa ehtiyac? Yoxdur, burada icmadır, deyir. Hansı surət? Çox hissəsi. Məsələn, 4 rükətdə namazın 3 rükəti xuşu ilə qılınıb. Çox hissəsidir. İcma ilə sahili qardaşım, gedib təzdən qılma yəni. Problem aradadır. Yarısından az, yaxud ümumiyyətlə xuşusuz qılınıb. Təzədən qılmaq lazımdır, yoxsa yox? İbn Qeym deyir ki, Fəəvcəbəhə Əbu Əbdilləh İbn Həmidin min əshəbi Əhməd.
Əbu Abdullah İbn Hamid İmam Əhmədin əshablarından biridir deyir, vacib görür deyir. Nəyi? Təzdən qılmağı. Vəl-Ğazəli və Əbu Hamid el-Ğazəli fi ihyaihi. İmam Ğazali İhya kitabında bu da bunu deyib deyir. Get təzdən qıl qardaş. Zöhr qılmadığını xuşusuz. Get bir dənə də qıl. Alınmır bir dənə də. Əsrə qədər. Vacib görüblər deyir. Qardaş, bunlar nəyə görə vacib görüblər bunu? Deyiblər ki, o xuşu yoxdur. Xuşu namazın özəyidir deyir. Ruhudur, əsasıdır, məqsədidir. Ona görə deyiblər vacibdir. Qardaş, yata saxla axı. Qardaş, insan namazda vacibatlardan birini bilərəkdən tərk edəndə namazı sayılır yoxsa yox? Sayılmır. Vacibatlardan birini o ki qaldı özəyini Zöhrəv, əsasını. A, bu tərk olunarsa necə namaz sayıla bilər deyir. Hə, bunlar deyiblər, bunlar. Bunlar kim? Vacib. Görənlər, İmam Ğazali onlardan biridir. Hə, deyiblər ki, bunlar qardaş, bu əsası getdi. Nəyə axtarırsan orada? Yoxdur. Bunlar deyiblər ki, namaz bilirsiniz nəyə oxşuyur? Hökmdar yoxdur, padişah. Hökmdara verilən hədiyyə edilən cariyəyə oxşuyur. Hədiyyə edilən cariyə. Hökmdara bir cariyə hədiyyə ediblər. Xəstədir, yaxud laldır, kordur, şikəstdir, yaxud meyyiddir, ölü. Hə, qəbul edər o cariyəni. Hansı hökmdar qəbul edər, qardaş? Qəbul etməz. Bunlar deyiblər ki, onu oxşuyur, deyir. O namazla necə yaxınlaşırsan Allaha sən? Hə, başa düşdünüz oxşatmanı? Namaz qılırsan. Allaha yaxınlaşmaq istəyirsən. Allahdan savab. Hansı namazla? Allah deyir, qəbul etmir, deyir onu, deyir. Hökmdar burada bunu qəbul etmirsə. Yəni, bu misal veriblər. Və lilləhil məsəlul ələ. Allahın misalı daha ucadır. Burada alınmırsa, min bəbi əvlə. Allah subhanəhu və teala qəbul etmir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, Vəllahu lə yəqbəlu, Vəllahu Allah gözəldir, tayyibun, lə yəqbəlu illə tayyibə. Yalnız gözəli də qəbul edir. Təsəvvür edin, subhanallah. Allah gözəldir və gözəli də qəbul edir. Yəni, əməllərin içərisindən gözəl olanı qəbul edir. Qardaşım, siz mənə deyin, xuşusuz qılınan namaz gözəl əməl sayılır yoxsa yox? Sayılır, hə? Deməli, Allah qəbul etmir. Hə, deyəcəyik indi. Bunlar kim deyir Zöhrəb? O insanlar ki, vacib görürlər. Bunlar deyiblər ki, qardaşım, Allah vay deyib. Harada? Maun surəsində. Fəvaylun lil musallin. Vay olsun namaz qılanlara. Əllədinəhum ən salətihim. Hə, tamamlayın. Səhun. O namaz qılanlar ki, namazlarında səhlənkardılar. İmam İbn Qeym deyir ki, səhlənkar tək vaxtından gecikdirməyi əhatə etmir. Xuşusuz qılanlar da bura aiddir, deyir. Qardaşım, vay deyilib, cəhənnəm deyilib. Nəyə? Əsir girib hələ zöhrü qılmamısan. Aydın da oturdu. Səhlənkar budur. Səhlənkar sözünə bu da daxildir, deyim. Namaz qılmasan, özəyi yoxdur. Səhlənkarsan, vay var, cəhənnəm var sənə. Yəni, qəbul deyil, yəni. İmam İbn Qeym deyir ki, fəhədə məhtəccəd bihi hədihi taifa. Taifə. Bu deyir. Bu taifanın deyir, əsaslandığıları hüccətdir, deyir, dəlillərdir, deyir. Zəhrab, güclüdür yoxsa yox? Çox güclüdür, qardaş. İbn Qeym deyir ki, fəhiyyəl hücəcü kəmə tərahə quvvətən və zuhura. Gördüyün kimi, deyir, bunların dəlilləri güclüdür, deyir. Vallahi quvva kimi vəsf edir. Güclü dəlil kimi vəsf edir İbn Qeym rahiməhullah. Bir qrup alimlər də deyiblər ki, qaytarmağa ehtiyac yoxdur. Dünya hökmü düşür boynundan, zimmət boynundan qalxır. Yəni, bir də qılmağa ehtiyac yoxdur. Kim deyər?
İmam İbn Qeyyim rahimehullah özü hansı görüşü tərcih edir? İmam İbn Qeyyim hansı görüşü tərcih edirsə o haqqdır. Bu məsələdə, yəni bütün məsələlərdə yox. İbn Qeyyim deyir ki, ikinci görüş haqqdır deyir. Yəni təzədən qılmağa ehtiyac yoxdur, amma savabı yoxdur burada icma idi, düzdür axı? Savabı yoxdur burada icmadır. Amma yenidən qılmaq məsələsinə gələndə iki görüş var. Bir qrup alimlər vacib görür, bir qrup alimlər deyir ki, dünya hökmü boynundan düşür. Allahu ələm, haqq olan görüş də budur.